Hamıya salam dostlar, bu gün sizlərlə birlikdə Minecraft videosu çəkəcəm. Kanalıma abunə olub, bildirimləri açıb, videonu bəyənib və gəlin dəfəki oyunumuz hansı oyun olsun, onu deyərsiniz. Bir də mənim bu gün yanımda Nurlan var. Salam dostlar. Nurlan ürək sözlərini dedi. Dostlar, bu gün sizlərlə birlikdə Minecraft videosu çəkəcəm. Minecraft 5 dəqiqədən artıq olmayacaq. Çünki mənim telefonumla hər nədənsə də proqram 25 dəqiqəyə, 5 dəqiqədən artıq çəkəmir. Ona görə mən saniyə qoymuşam burada. 30 saniyə olub. Həm də gözləyirəm ki, bu tez-tez açılsa, mən də gördüyünüz kimi tez-tez də danışıram. Bağışlayın, dilim dolaşa bilər. Videomuza girək. Gizli ev necə düzələcək? Onu mən sizə bu gün göstərəcəm dostlar. 47 saniyə. 49, 50 saniyə. Bravo deyil, şey qatar. Necə? Qatar Roller elə coaster. deyil. Hə. Bir də şey aşağı sınavları, sınavlar. Dostlar, mən 2 gün nə sabah öz evimi çəkəcəm, öz evimi düzəldəcəm, amma videoda yox. Videoda öz evimi düzəltməyəcəm. İndi dostlar, mənim qardaşım gəldi. Nurxan. Videomuz 1 dəqiqə 20 saniyədir. Play'ə basaq. Təzədən videomuza girək. Dostlar, 2 gündən sonra mən öz evimi tikəcəm. Videoda amma tikməyəcəm. Sadəcə olaraq öz evimi Minecraftda tikəcəm. Ancaq video çəkəcəm. Axşam çəkə bilərəm və yaxud da. Ancaq bilmirəm. Dostlar, videomuz açıldı, Minecraftımız açıldı. Görə neçə dəqiqədir video çəkirik. 1 dəqiqə 50 saniyə oldu. 2 dəqiqə az qalır. Tez-tez danışaq. 5 dəqiqə olmalıdır bu video. Çünki həm də tələsirəm. Gedəsi yerimiz var. Dostlar, baxın. Buranı açırıq, buranı qazdıq. Buranı da qazırıq. Dostlar, bir də artıq dərəcədə bağışlayın, telefonu donur. Çünki proqram çoxdur. Buranı da belə qoyuruq, yəni bu bura. Buranı belə. Amma da göstərib yermiş. İndi buraları İndi onun gizlədəcəm. üstünə qabağına torpaq qoy. Düzəldəcəm indi. Torpaq da bilinmir. Bu gələcək ora, burada da qoyaq. Oradan da düzələcək. Bura bir dənə bunu qoyaq. Redstone. Bir də level. Gördüyünüz kimi dostlar, bura bağlanır. Nə oldu? Burada baxaq buna. Az qal. İndi baxaq. Bağışlayın dostlar, səhv eləmişəm mən. Bir dənə bura basmalıymışam. Dediyimiz kimi. İndi bir dənə baxaq. Dostlar, indi əla oldu. İndi gördüyünüz kimi bax, burada heç bir şey görsəm. Mən evi tikmirəm, sadəcə olaraq göstərirdim. Bura bastıq dostlar. Oranı özünüzə gizlədə bilərsiniz. Ağacdan, taxtadan, zaddan nəsə düzələcək. İndi evi tikdikdən sonra sizə roller coaster yox. Məsələn. Roller coasteru sabah düzəldərəm. Videoda amma düzəltməyəcəm, ancaq çəkəcəm. Dostlar, buranı açırsınız, elə bil açılanda buranı qazırsınız özünüz. Böyük roller coaster eləyəcək. Buranı qazdınız. Məsələn, bağışlayın dostlar. Buranı da qazırsınız. Özünüz üçün ev düzəldirsiniz. Dostlar, bugünkü videomuz bu qədər idi. Kanalıma təzədən deyirəm, kanalıma abunə olub, videoları bəyənməyi, kanalıma yorumlara başqa vaxtı nə oyunu oynadığınızı yazın. Yaza bilərsiniz. Bir də görüm nə qədər saniyə oldu video. 3 dəqiqə olsa bir dənə də kanal deyim dostlar sizə. O kanala da abunə ola bilərsiniz. İndi də kanalın adını deyim. Yazaq. Dəqiqə, görüm nə saniyədir. 2 dəqiqə saniyədir. İndi dostlar sizə hansı kanalı abunə olmağı göstərirəm. Göstərəcək. YouTube'a bir dənə girək. Yeni YouTube'a girdik. YouTube'a girəndən sonra 2 dəqiqə 32 saniyədir. Bayaq da 2 dəqiqə 32 saniyə idi. Tez bilən eləyək. Bəs bu da. Dostlar, mən sizə deyirəm, Amin TV var idi. Bir də bura Amin TV yazırsınız. Amin TV yazdınız. Gəlirsiniz bura. Eləmə, eləmə. Amin TV yazırsınız və gəlirsiniz, gəlirsiniz. Bu da Və budur, tam. Amin TV. Bu kanala abunə olmağı sizdən xahiş edirəm, yadınızdan çıxartmayın. Və gözəl videolar. Gözəl videolar atır. Bir də Çağatay Vəliyev də kanalına abunə olun. Videolarımda demişəm. Bugünkü videomuz bu qədər idi. Sağ olun, öz salamat qalın.